Qur'an-ı Kerimin ayələrinə nəzər salanda, Allah Qur'an-ı Kerimdə Müddəssir surəsində biz insanlar üçün bir mesaj verir. Hətta Peyğəmbərimizə ayədə buyurdu ki, Ya əyyuhəl müddəssir, ey paltarlara bürünmüş qum, qalx və ənzir, Allahın haqqı ilə insanları qorxud. Əslində, insanda qorxu olmalıdır və eyni zamanda insan həm qorxu ilə, həm də ümid arasında olmalıdır. Çünki qorxu olmasa insan yaşaya bilməz. Bəzi hallarda insanın ən qorxduğu şey nədir? İnsanın ən qorxduğu şey həyatda bu dünyada ölümdür. Bu da insanda olan imanın və o eyni zamanda ahirətə olan imanın zəifliyindən irəli gəlir. İnsanda qorxu olmalıdır. Qorxu olmasa insan yaşaya bilməz. Amma həddində və eyni zamanda dəyərində. İnsan psixologiyasında belə bir qayda var və yaxud da uşaq tərbiyəsində. Uşağı tərbiyə edərkən, eyni zamanda uşaq ailədə həm atasından, həm anasından, həm yaxınlarından, həm eyni zamanda həm əmisindən, həm dayısından kimdənsə qorumalıdır. Və eyni zamanda qorxu olmasa qeyd etdiyim kimi insan yaşaya bilməz. Amma yenə də qeyd edirəm, elə ki, uşağı tərbiyə edərkən, hətta uşağı tənbih elədi, Əgər uşaq başını aşağı saldısa, qızardısa və eyni zamanda həya etdisə, bil ki, o uşağın gələcəyi yaxşı olacaq və qeyd etdiyim kimi insan həm qorxu ilə, həm də ümid arasında yaşamalıdır.